Yanvarın 3-dən 29-una dək Türkiyənin İzmir şəhərində İstehkam Məktəbi və Təlim Mərkəzi komandanlığında keçirilmiş kurslarda iştirak edən Fövqəladə Hallar Nazirliyinin 23 əməkdaşı ərazilərin minalardan təmizlənməsi və zərərsizləşdirilməsi sahəsi üzrə bilik və bacarıqlarını təkmilləşdirərək Azərbaycana qayıdıb. Bundan əlavə Türkiyə Milli Müdafiə Nazirliyi tərəfindən ikitərəfli əməkdaşlıq münasibətləri çərçivəsində Fövqəladə Hallar Nazirliyinə 10 xüsusi təlim keçmiş mina axtaran itdə hədiyyə edilib. Demək olar ki, bu da işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə prosesinin bir qədər də sürətlənməsinə səbəb olacaq. Ümumiyyətlə, mina təmizləmə prosesi iki meyar üzrə aparılır. Hərbi və humanitar təyinatlı təmizləmə. Müdafiə Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentlik tərəfindən həyata keçirilən təmizləmə prosesində Rusiya və Türkiyədən gəlmiş mütəxəssislər də iştirak edir. Xarici ölkələrdən, məsələn Türkiyədən və Rusiyadan mina təmizləmə prosesində iştirak üçün mütəxəssislərin gəlməsi, bunlar hərbi təyinatlı hərbi təyinatlı məqsədlər üçündür, yəni hərbiçilərdir. Onlar mühəndis istehkam bölmələri bölmələrinin nümayəndələridir, xidməti əməkdaşlarıdır və biz yaxşı bilirik ki, indi Türkiyənin də monitoring Ağdamda yerləşən monitoring mərkəzində Türkiyənin də hərbi qulluqçuları var. Sırf bu məqsədlə Türk hərbiçilərinin xidmət eləyəcəyi ərazidə mina təmizləmə prosesinin həyata keçirilməsi və yaxud da Rus hərbi qulluqçularının xidmət eləyəcəyi ərazidə minadan təmizləmə prosesinin həyata keçirilməsi üçün o mühəndis istehkam bölmələrinin qulluqçularının bölmələrinin gəlməsi anlaşılandır. Amma onlar humanitar mina təmizləmə prosesində heç bir halda iştirak eləyə bilməzlər, çünki onlar bu prosesi bilmirlər. Türkiyə və İraq sərhəddi boyunca ərazidə minaların təmizlənməsi prosesini ANAMA həyata keçirib. Bundan başqa bir sıra ərəb ölkələrində müxtəlif müharibələrdən, lokal döyüşlərdən, müharibələrdən sonra qalmış partlayıcı maddələrin və minaların təmizlənməsi prosesini ANAMA həyata keçirib. ANAMA'nın böyük təcrübəsi var. Dünyada bu missiyanı həyata keçirən çox az sayda təşkilat var, struktur var. Lakin burada başqa bir məqam da var. Bu məqam texnologiya ilə bağlıdır. Bilirik ki, indi dünyada bu kimin işlər daha çox texnologiyaların sayəsində həyata keçirilir. Məsələn, müxtəlif radiusda, deyək 500 metr əhatədə radiusda minalanmış və yaxud da partlayıcı maddələrinin yerinin aşkarlanması ilə bağlı xüsusi avadanlıqlar var. Və bu avadanlıqlar sayəsində həmin ərazi müşahidə olunur və partlayıcı maddələrin yeri müəyyənləşdiriləndən sonra onların təmizlənməsi işi həyata keçirilir. Lakin buna baxmayaraq ərazi qeyd etdiyim kimi daha böyüdüyünə görə, daha miqyas böyüdüyünə görə artıq mütəxəssislərin sayı çoxalmalıdır və bu məsələdə də Azərbaycan artıq böyük təcrübəyə malikdir. Humanitar təyinatlı təmizləmə prosesini həyata keçirən ANAMA tərəfindən bu günə dək işlər 3 istiqamətdə görülür. Bunlar düşmən tərəfindən yaşayış məntəqələrinə atılmış partlamamış hərbi sursat və raketlərin zərərsizləşdirilməsi, işğaldan azad edilən ərazilərdə humanitar dəhlizlərin təmizlənməsi və əhalinin maarifləndirilməsi işləridir. Hal-hazırda əməliyyatla aparılan layihələr barədə qısa məlumat verin. Azərbaycan Dəmir Yolları Açıq Səhmdar Cəmiyyəti ilə birlikdə Füzuli Zəngilan Ağbənd Dəmir Yolu xəttinin keçəcək ərazinin mina partlamamış hərbi sursatlardan təmizlənməsi həyata keçirilir. Həmçinin Bərdə Ağdam Dəmir Yolu xətti istiqamətində də əməliyyat axtarış tədbirlərimiz davam etdirilir. Azərbaycan avtomobil yolları ilə birlikdə Füzuli-Şuşa avtomobil yolunun mina partlamamış hərbi sursatlardan təmizlənməsi həyata keçirilir. O cümlədən Tərtər rayonu ilə Suqovşan kəndini birləşdirən təqribən 10 kilometrdən yuxarı ərazinin təmizlənməsi artıq bitmiş. Hal-hazırda Talış və Tapqaraqoyun istiqamətində yolların təmizlənməsi həyata keçirilməkdədir. Təmizləmə əməliyyatlarında 200-dən yuxarı şəxsi heyət, 45 baş xüsusi təlim keçmiş mina axtaran it, 6 mexaniki mina təmizləmə vasitələrindən istifadə olunur. Əməliyyatlarda yalnız agentliyin şəxsi heyəti iştirak edir. Digər ölkələrdən və qurumlardan olan minaxtarınlarla birlikdə hər hansı bir əməliyyatlar həyata keçirilmir. Yalnız agentliyin öz şəxsi heyəti hesabına əməliyyat axtarış tədbirləri aparılmaqdadır. Mina təmizləmə prosesində isə mütəxəssislərin işini çətinləşdirən bir sıra amillər mövcuddur ki, bunlardan da ən başlıcası təbii şəraitdir. Mütəxəssislərin işini çətinləşdirən əsas məsələlərdən biri bu aylar ərzində, yəni keçdiyimiz müharibənin bitdiyi bu aylar ərzində yağıntıların
çox olmasıdır. Bilirik ki, minalar çox dərinə bastırılmır, partlayıcı maddələr dərinə bastırılmır və bu dərinə bastırılmayan minalar yağıntılar nəticəsində, torpaq sürüşməsi, yer dəyişməsi nəticəsində onlar da öz yerini dəyişə bilirlər və yaxud da biraz dərinə bastırılan üzə çıxır. Bu nöqtəyi nəzərən bu problemlər var, amma onların bir-birinə yaxın bastırılması və hətta məzarlıqlarda, qəbirsanlıqlarda bastırılması sırf yəni daha qərəzli düşmənçilik niyyətindən xəbər verir. Çünki onlar çox yaxşı bilirlər ki, biz milli adət-ənənəmizə, kökümüzə bağlı bir millətik. Öz kəndinə qayıdan, kəndini görmək istəyən şəxs evi ilə yanaşı ilk növbədə yaxınlarının, qohumlarının dəfn olunduğu məzarlığa, qəbirsanlığa da baş çəkəcək. Ona görə də bu dağınıq və məqsədli şəkildə o daha böyük dağıntıların, daha böyük itkilərin daha böyük itkilərin baş verməsi üçün belə addımlar atırlar, onlar daha çox yan-yana partlayıcı maddələr, minalar bastırırlar. Bundan başqa təkcə minalar deyil, həm də partlayıcı maddələr, yəni mərmilər. Mərmilər, deyək ki, artilleriya və reaktiv yaylım atəş sistemlərindən atılan reaktiv mərmilər də bir çoxu partlamadı. Partlamadı və partlamamış mərmilərin də, yəni Ermənistan tərəfindən atılandan bir çoxu partlamadı və o partlamamış mərmilərin də zərərsizləşdirilməsi prosesi olduqca çətindir. Bu baxımdan mütəxəssislər də vətəndaşları diqqətli olmağa çağırır, azad edilmiş ata-baba yurdunu görmək üçün səbir nümayiş etdirmələrini məsləhət görürlər. Çünki tələsən bu dəfə atalar sözündə deyildiyi kimi təndirə yox, düşmənin addım başı bastırdığı minaya düşə bilər.